Azərbaycan Xalq Cumhuriyyətinin bolşeviklər tərəfindən işğalından sonra bir çox ictimai-siyasi hərbi xadimlərimiz repressiyaya məruz qaldılar. Azərbaycanı sosialist yönümlü müstəqil dövlət kimi görmək və qurmaq istəyən Nəriman Nərimanov bu qırğınların qarşısını almağa çalışırdı. Ancaq Nərimanov tək olduğundan bir çoxlarının da öldürülməsindən xəbərsiz olmuşdu. Hətta Nərimanov bolşeviklərin güllələdiyi 12 Azərbaycan generalının adına çata bilməməsinə heyfsilənərək deyib ki, onların hər birini yaxşı tanıyırmış. Nərimanov həbs edilənlər və həbs edilmə təhlükəsi ilə üzləşənlər barədə xəbər tutan kimi onları qorumağa çalışırdı. Qoruya bildikləri də oldu. Onlardan ikisini Azərbaycan Hərbiyyə Naziri Səməd bəy Mehmandarov və onun müavini Əlağa Şıxlinskini qoruya bilmişdi. Azərbaycan İnqilab Komitəsinin sədri Nəriman Nərimanov hər iki generalın razılığını aldıqdan sonra Leninə yazdığı məktub və keşikçi dəstəsi ilə ayrıca vaqonda hər iki generalı Moskvaya yola saldı. Tədqiqatçı Şəmsə Nəzərinin araşdırmalarından əldə etdiyimiz Nəriman Nərimanovun Leninə məktubunun mətnini təqdim edirik. Əziz Vladimir İliç, Gəncə üsyanı zamanı köhnə Azərbaycan ordusunun bütün zabitləri həbsə alınmışdır. Bu məktubu sizə təqdim edən məşhur generallar Mehmandarov və Şıxlinski də onların arasında idi. Diqqətli yoxlama nəticəsində məlum oldu ki, bu generalların üsyanla əlaqəsi olmamışdı. Lakin mövqeyimiz sakitləşənə kimi və ümumi işimizə kömək məqsədi ilə biz hər halda bu qərara gəldik ki, onları qərargahda işləmək üçün sizin sərəncamınıza göndərək. Çünki onlar hərbi mütəxəssis olmaq etibarilə əvəzsizdirlər. Onlardan biri Şıxlinski Nikolay ordusunda artilleriyanın Allahı sayılırdı. Polşa cəbhəsi qurtarana qədər qoy onlar Moskvada işləsinlər. Sonra sizdən xahiş edəcəyim ki, bizim əskəri hissələrimizi təşkil etmək üçün onları buraya göndərəsiniz. Bu müddətdə onların qayğısına qalmaq lazımdır. Sizə komünist salam ilə Nəriman Nərimanov, 1 avqust 1920-ci il. Beləliklə, hər iki general Azərbaycanda olan daşnaq bolşevik təhlükəsinə xilas oldular. Onlar 1 il 2 ay Moskvada yaşayıb, Ali Topçuluq Məktəbində müəllim kimi çalışdılar. 1921-ci il noyabrın 18-də hər iki generalı Nəriman Nərimanov xahiş və minnətlə Bakıya qaytara bildi.